Salam, hər vaxtınız xeyri olsun. Talıbovun kitabından hadisə anlayışı, hadisənin ehtimalı mövzusu və mövzusuna aid çalışmaların izahına başlayarak. Amma ki, mövzuya keçməzdən öncə qısa bir məlumatı nəzərinizə çatdıraq. MİQ və sertifikasiya hazırlıq üçün ibtidai riyaziyyatın WhatsApp qruplarımıza qoşulmaq istəyənlər 051-516-6393 nömrəsi ilə əlaqə saxlaya bilər. Ödənişli qruplarda video izahlar həftədə 3 dəfə paylaşılacaq. Bütün çalışmalar bir-bir dənə-dənə sadə və geniş şəkildə izah ediləcək. Sınaqlar və testlər hazırlanacaq. İndi isə keçək mövzuya. Mövzumuz nə idi? Hadisə anlayışı, hadisənin ehtimalı. İlk öncə hadisə haqqında danışaq. Hadisə nədir? Sınaq, təcrübə və müşahidənin hər bir nəticəsi hadisə adlanır. Bir hər hansı bir sınaq keçiririksə, bu özü bir hadisədir. Təcrübə keçiririksə, bu özü bir hadisədir. Müşahidə belə eləyiriksə, o müşahidənin nəticəsi bir hadisə adlanır. Yəni ki, etdiyimiz müşahidə də daxil olmaqla bir hadisə baş vermiş olacaq. Deməli, hadisə 3 yerə ayrılır. Təsadüfi hadisədir, mütləq hadisədir, bir də mümkünsüz hadisədir, mümkün olmayan hadisədir. Təsadüfi hadisə nədir? Sınaq, təcrübə və müşahidə nəticəsində baş verə bilən və ya bilməyən istənilən hadisə təsadüfi hadisə adlanır. Verə bilən və verə bilməyən. Deyək ki, zəri atırıq, söhbət deyək ki, zəri nümunə götürək. Zəri atırıq. Hər iki üzünün 5 düşməsi hadisəsi təsadüfi hadisədir. Təsadüfən 5 düşə də bilər, düşməyə də bilər. Yəni ki, ola da bilər, olmaya da bilərsə, bu olacaq nə? Təsadüfi hadisə. Mütləq hadisə nədir? Mütləq hadisə sınaq, təcrübə və müşahidə nəticəsində hökmən baş verən hadisə mütləq hadisədir. Hansılar daxildir? Deyək ki, zəri atırıq, zərin xallarının ən az 2 düşmə ehtimalı mütləqdir. Mütləq zəri atırıqsa, zərin üzərində 1-dən 6-ya qədər 2 zəri atırıq daha doğrusu. 2 zəri atırıqsa, ikisinin cəminin 2 olma ehtimalı mütləqdir. Ən az 2 olma ehtimalı mütləqdir. Çünki ən az hərəsinin üzərində 1 xal var. Düşürsə nə olacaq? İkisinin cəmi mütləq 2 olacaq ən az. Və yaxud da 2 zəri atırıqsa, ən az deyirəm, ən çox 12 düşmə ehtimalı var. Yəni ki, 12-dən yuxarı düşməyəcək. Bu da mütləqdir. Keçirik mümkünsüz hadisəyə. Mümkünsüz hadisə nədir? Yəni, mümkün olmayan hadisə. Baş verməyəcəyi əvvəlcədən məlum olan hadisə, mümkün olmayan hadisə. Əvvəlcədən bilir ki, bu baş verməyəcək. Bu hadisə olmayacaq. Buna deyirlər nə? Mümkünsüz hadisədir. Bəs nədir bu? Yenə də zərin üzərində götürək. Bir zəri atırıq, üzərində 7 xalın düşməsi mümkünsüz hadisədir. Yəni ki, bu olmayacaq. Heç bir vaxt zərin üzərində cəmi 6 xal var və bir zəri atırıqsa bunun 7 xal düşməsi ehtimalı yoxdur. Bu qədər. İndi isə keçirik nəyə? Ehtimal. Ehtimal nədir? Ehtimal haqqında da qısaca olaraq məlumat verək. Ehtimal təcrübə zamanı hər hansı hadisənin baş verməsi üçün əlverişli halların sayının, bütün mümkün halların sayına nisbətinə bu hadisənin ehtimalı deyilir. Biraz açıqlıq gətirək, sonra keçərik düstura. Əlverişli hal nədir? Mümkün hal nədir? Bundan öncəki dərsdə əlverişli və mümkün hallar haqqında danışmışdıq və məlumat vermişdik ki, mümkün hallar nədir? Mümkün hallar, yenə də deyək ki, xatırladaq ki, bütün, yəni ki, qarşımıza nə çıxırsa, yəni ki, bir seçim varsa, bu seçimlər, bütün seçimlər mümkün hallardır. Bizə lazım olanlar isə, bizim seçməli olduğumuz, bizə lazım olanlar isə əlverişli. Yəni, bizim üçün ehtiyac duyduqlarımız əlverişlidir. Yəni, deyək ki, biz kitab mağazasına giririk, kitablar doludur, bədii kitablar da var, dərsliklər də var və bu dərsliklərin içərisində bizə, məsələn, deyək ki, 100 kitab var. Bu 100 kitabın içərisində bizə yalnız riyaziyyat kitabları lazımdır və bu riyaziyyat kitablarının sayı da, deyək ki, 15-ə bərabərdir. Deməli, 100 kitab varsa, bundan 15-100 kitab mümkün hallardır. Yəni, 100 kitabın hər hansı birini kitabın kitabda da seçə bilərik. Amma bizə onlar lazım deyil ki, bizim üçün əlverişli olan 15 kitabdır. 15 kitabı seçə bilərik. Yəni, bizim üçün əlverişli olan bizə lazım olandır. Bu qədər. İndi də keçək düsturuna. P bərabərdir, N bölünsün, N. P nədir? P hadisənin ehtimalıdır. Yəni, hadisənin ehtimalı bərabərdir. N mümkün hallardır. M isə əlverişli hallardır. Yəni ki, əlverişli hallar bölünsün
mümkün hallar bərabərdir nə hadisənin ehtimalı. Hadisənin ehtimalı iki yerə ayrılır. Nə idi? Mütləq hadisənin ehtimalı, bir də mümkün olmayan hadisənin ehtimalı. Təsadüfi o da ehtimaldır. Amma ki, o təsadüflər içərisində iki dənəsi var ki, onların cavabı bəllidir. Mütləq hadisənin ehtimalı həmişə birə bərabərdir. Yəni ki, mümkün hallarla əlverişli hallar bir-birinə bərabərdirsə, deyək ki, 8 dənə kitab var, 8 də riyaziyyatdır, biz də riyaziyyat kitabını istəyiriksə, deməli, 8 mümkün halların 8-i də əlverişlidirsə, deməli, bunun hadisə nədir? Birə bərabərdir. Və yaxud da ki, getdik, 100 kitab var, heç birində bizə riyaziyyat kitabı lazımdır, heç birində olmayacaq, yəni mümkün olmayan hadisədir. Və yaxud da biz ərzaq dükanına girmişik, orada kitab istəyirik, o da mümkün olmayan hadisə sıfıra bərabərdir, yəni ki, olmayacaq. Olmayacaq bir şey üçün gedib girdik və yaxud da ərzaq dükanına girmişik, biz tank istəyirik. Bir ki, bizə tank vericilən, tank lazımdır bizə, biz döyüşə gedmək istəyirik. Amma ki, nədir? Tank yoxdur axı, orada ərzaq dükanında tank nə edir? Ümumiyyətlə, heç tank satılmır bizdə. Yəni ki, mümkün olmayan hadisədir, bunda ehtimalı sıfıra. Biri gedir ki, mən gedib dükanda tank alacağım. Daha oyuncaq tanqlardan söhbət getmir. Bu, artıq hamı bilir ki, bu mümkün olmayan bir hadisədir. Nəsə, bu qədər. İndi keçək çalışmalara. Çalışmaların izahı zamanı daha ətraflı danışar. Çalışma nömrə 1, birdə görək nə yazır? Yazır, bir zəri atdıqda aşağıdakı hallarda əlverişli hadisələrin sayını tapın. Yəni ki, bir zəri atırıqsa, aşağıda verilmiş bir neçə variant var. Bu variantlarda əlverişli halların sayını tapmalıyıq. İlk öncə A variantına baxaq. Yazır ki, cüt halın düşməsi. Bilir ki, bir zəri atdıqda 6-ya qədər hallar düşəcək. Bunların içində cüt hallar hansılardır? 2-dir, 4-dür, 6-dır. Deməli, 3-ə bərabərdir. Keçirik B variantına. B-də yazır ki, tək halın düşməsi. Tək hallar, yəni 6-ya qədər tək hallar hansılardır? Tək ədədlər 1-dir, 3-dir, 5-dir. Deməli, bu da nəyə bərabərdir? Bu da 3-ə bərabərdir. C variantına baxırıq. Qələmimizi düzəldək. C variantına baxırıq. Yazır ki, 1, 2, 3, 4, 5, 6 hallarından hər hansı birinin düşməsi. Bu da nəyə bərabərdir? 6-ya bərabərdir. Elə 6-sından biri mütləq düşəcək. C variantında nə yazır? Yazır ki, 6-dan böyük xalın düşməsi. Bu da nəyə bərabər? 6-dan böyük xal. 6-ya qədər xal varsa, bu da 0-a bərabərdir. Bu 6 xaldan 6-sı da düşürsə, deməli, bu nə? 1-dir, mütləqdir də. Mütləq 6 xaldan biri mütləq düşəcək. Sadə xalın düşməsi. Sadə, neçə sadə ədəd var? 6-ya qədər. 2-dir, 3-dür, bir də 5. Deməli, bu da nəyə bərabərdir? 3-dür. Bunlar yazaq da 3-ə, bu da 3-ə bərabərdir. Deməli, nə oldu? 3-ə A 3-ə bərabərdir, B 3-ə bərabərdir, digəri 6-ya bərabərdir, yəni 6-da 6 ehtimalda 1-dir. 0-a bərabərdir, bu da nədir? 3-ə bərabər oldu. Keçirik çalışma nömrə 2-yə görə 2-də nə yazır? 2-də yazır ki, oxun rəngli hissədə dayanma ehtimalını tapın. Deməli, neyiniblər? Dairəni rəngliyiblər. Hissələrə bölüblər, daha sonra bir neçə hissəsini rəngliyiblər. Məsələn, birincisini 4 yerə bölüblər, 4-dən 3-ünü rəngliyiblərsə, deməli, mümkün hallar neçədə nədir burada? Bölünmüş yerlər, yəni ki, mümkün hal nədir? Məxrəc, bir də siz üçün danışım, məxrəc nədir? Mümkün halları göstərir, sürət də əlverişli halı. Həmişə biz deyirdik ki, nədir? Məxrəc neçə yerə bölündüyünü, yəni mümkün hallar nədir? Bölünməni göstərir. 4 yerə bölünüb, neçəsi rənglənib, bizim üçün əlverişli olan rənglənənlərdir. 3-ü rənglənib, deməli nədir? 4-də 3-ə bərabərdir. İkincisinə baxırıq, neçə yerə bölünüb? 8 yerə bölünüb. 8 yerə bölünüb, deməli nədir? Mümkün hallar 8-dir. Bundan neçəsi rənglənib? 3-ü rənglənməyib, 5-i rənglənib. Deməli, 5-i, bir də baxaq, 5-i rənglənib, bəli. Deməli, 8-də 5-ə bərabərdir. Digəri neçədir? 8 yerə bölünüb, 8-də rənglənib. Bunun mütləqdir bu. Bu da nəyə bərabərdir? 8-də 8-də götürə bilərik, yəni 1-ə bərabərdir. 8-də 8 o cümlədən bərabərdir 1-ə. Yəni ki, sürəti məxrə. 8 mümkün hal var, 8-də əlverişlisə, deməli, bunun mütləq hadisədir. Mütləq hadisənin də ehtimal nəyə bərabərdir? 1-ə bərabərdir. Digəri,
neçə yerə bölünüb? 8 yerə bölünüb. 8-dən nədir? 4-ü rənglənib. 8-ə 4-ə və yaxud da 2-də 1-ə bərabər. 2-də 1 kimi əslində 2-də 1 ixtisar aparıb 2-də 1 kimi götürüb və ya da 8-də 1 4-də götürsək, deməli cavabımız düz olacaq. Bu qədər. Keçirik bir qədər təmizləyək. Növbəti çalışma 3-dür. 3 dənə yazır. Yazır. Qutuda 5 qırmızı, 4 mavi, 3 yaşıl şar var. Çıxarılan bir şarın qırmızı, mavi, yaşıl olma ehtimalını tapın. İlk öncə A variantını keçməzdən öncə mümkün halları hesablayaq. Bütün şarlar mümkün haldır. Yəni ki, mümkün halların sayı nəyə bərabərdir? 5 üstə gəl, 4 üstə gəl, 3 neçə eləyir? 12. 12 mümkün hal var. Bu 12 mümkün hallardan A variantı nəyə bərabərdir? 12-də 5-ə bərabərdir. Deməli, 12 şardan 5-i qırmızıdır. Yəni, qırmızı şarı seçiriksə, bizim yəni götürmək, yəni bizim şansımız 12-də 5-ə bərabərdir. B variantında mavi şarlar, mavi şarın düşmə ehtimalı nədir? 12-də 4-ə bərabərdir. Yəni ixtisar aparsaq bu da neçə olacaq? 3-də 1 olacaq. Yəni ehtiyacı 3-də 1, 4, 12-də 4 bir-birinə bərabərdir. Digərdə nədir? 12-də 3-ə bərabərdir ki, bunu da ixtisar aparsaq bu da 4-də 1-ə bərabər olacaq. Yaşıl olma ehtimalı da 12-də 3-ə bərabərdir. Keçirik növbəti çalışmaya. Düşək bir qədər aşağı. 4-də nə yazır? 4-də yazır ki, riyaziyyat sözünün hərfləri kəsilərək torbaya yığılır. Baxmadan çıxarılan bir hərfin sait olma ehtimalını tapın. İlk öncə mümkün halları tapırıq. Mümkün hallar nədir? Bütün hərflər mümkündür. Yəni ki, bütün hərfləri oradan çıxara bilər. Bütün hər hansı bir hərfi, yəni bütün hərflər ora tökülən hərflər mümkün haldır. Hər hansı birini çıxarda bilər isə, ona görə də ilk öncə mümkün halları tapırıq neçədir? 1, 2, 3, 4, 5, 6, 7, 8, bir də nəsə elə bir şey çaşdım. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Deməli, 10 dənə mümkün hal var. İndi bizə deyir ki, buradan sait səsləri çıxardırıq. Saitlər. Baxırıq ki, neçə sait səs varsa, deməli, əlverişli hallar o qədərdir. 1-i, 2-a, 3-yeni-i, bu da 4. Deməli, 4 dənə nə var? Əlverişli 10-da 4-də bərabərdir. İxtisar aparsaq, yəni ki, bu da neçə bərabər? 2 hər ikisi 2-yə ixtisar gedir, 5-də 2-yə bərabər olacaq ki, buna ehtiyac edəcək 10-da 4 və yaxud da 5-də 2, ikisi də eynidir. Variant versəydi, bu variantlara görə cavab verərdik ki, məsələn ki, 10-da 4 yazıbsa, 10-da 4-ü seçərdi. 5-də 2 yazıbsa, 5-də 2-ni seçərdi. Amma variant olmadığına görə elə 10-da 4 kimi götürə bilərik. Qalsın elə 10-da 4. Keçirik növbəti çalışma 5-ə. 5-də nə yazır? Yazır ki, oxun hansı hərflər üzərində dayanması hadisəsi eyni imkanlı, yəni eyni ehtimallı hadisədir. Yəni ki, şansları bərabər olanları soruşur. Hansıların şansı bərabərdir? Oxun deməli çevrə üzərində eyni sayda hərflər yazılıbsa, bu eyni imkanlı olacaq. Eyni imkanlılar da hansılardır? B hər A hərfindən götürək. A neçə dənə var? 2 dənə A var. A bərabərdir. Özümüz üçün qeyd edək 2. Sonra götürürük nədir? B B bərabərdir nəyə? 1 dənə B var. C bərabərdir. C bərabərdir. Neçə dənə C var? 3 dənə C var. Bir də nə idi? M. Başqa hərf yoxdur. M də bərabərdir. M neçə dənədir? 2 dənə də M var. Deməli, nə oldu? 2 olanlar bərabər imkanlılardır. Bərabər imkanları hansı oldu? A və M. Bizdən də bunu soruşur. Başqa bir şey soruşmur. Bu qədər. Keçirik növbəti çalışmalara. Növbəti çalışma 6-da. 6-da nə yazır? Yazır ki, torbada 6 şar var. Çıxarılan bir şarın ağ rəngdə olması ehtimalı 6-da 1-dir. Torbadan mavi şarın çıxarılması ehtimalı qırmızı şarın çıxarılması ehtimalından çoxdur. Torbada hər rəngdən neçə şar var? İndi 6 şar var. Çıxarılan bir şarın ağ rəngdə olması ehtimalı 6-da 1-ə bərabərdirsə, deməli 6-sından bir dənəsi nədir? Hansı rəngdə? Ağ rəngdədir.
Deməli 6-dan bir dənəsi nə oldu? Ağ rəngdə oldu. Bu 6-dan biri çıxdıq. Yerdə neçə qaldı? 5 dənəsi. 5 dənə. Bu 5 dənədən nədir? Deyir ki, mavi şarın çıxarılması ehtimalı qırmızı şarın çıxarılması ehtimalından çoxdur. Bu o demək ki, gərək yazaydı ki, bir vahid çoxdur. Yəni 2 vahid də çox ola bilər. Məsələn ki, ola bilər ki, 6-da 4 biri olacaq. 6-da 1 də biri ola bilər. Və yaxud da nə olacaq? 6-da 3 biri olar. Yəni bir əslində bir vahid demək istəyirəm. Mənə elə gəlir ki, çünki çoxdur. 2 vahid çox olsaydı, 2 vahid çoxun deyərdi. O zaman nə olacaq? Biri 6-da 3 olacaq, digəri də neçə olacaq? 6-da 2. Yəni 2 dənəsi nə idi? Mavidir. 2 dənə deyirəm. 3 dənəsi mavidir, 2 dənəsi də qırmızıdır. Bir dənə də nə idi? Ağ rəngdə idi. İndi bizdən də nə şu torbada hər rəngdə neçə şar var? Deyir ki, bir dənə ağ rəngdədir. 2 dənə nədir? Qırmızı rəngdədir. 3 dənə də mavi rəngdə. Bu qədər cavabımız da bu olacaq. Siləyə biraz. Çox getdik yuxarı. Aha. Növbəti çalışma 7. Görək 7-də nə yazır? Yazır ki, torbada 10, 12, 14, 15, 23, 30, 36, 41, 42 ədədləri yazılmış kartlar var. Torbaya baxmadan çıxarılan bir kartın 3-ün bölünəni olması. A və B-də də yazır, sadə ədəd olması ehtimalın nə qədərdir? İlk öncə mümkün hallar, bütün ədədlər mümkün hallar. Bütün ədədlərin sayı 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Demək 9 mümkün hal var. Bu 9 mümkün halın içərisində 3-ə bölünən ədədlər hansılardır? 3-ə bölünən 12, 1, 15, 2, 30, 3, 36, 4, bir də 42, 5. Deməli 5 dənə nə var? 5 əlverişli hal var ki, bu 5 ədəddən bu 5 ədəd 3-ə bölünür. Üstündə yəni 3-ə bölünmə olması nəyə bərabərdir? 9-dan neçəsidir? 5-i. 9-da 5-ə bərabərdir. Bu 3-ə bölünən olması, yəni ki, bu ədədlərdən 3-ə bölünən olması ehtimal nəyə bərabərdir? 9-da 5-ə bərabərdir. Keçirik B variantında nə yazır? Yazır ki, sadə ədəd olması ehtimalı nəyə bərabərdir? Yenə də bilirik ki, 9 mümkün hal var. Neçəsi sadədir? 41 sadədir. Sonra 23 sadədir. Başqa sadədə yoxdur da digərləri mürəkkəbdir. Demək, nə edirik? Yazırıq 9-da 2-yə bərabərdir. Cavabımız da olacaq 9-da 2. Başqa bir variant yoxdur. Sadəcə bu qədər soruşmuşdu. Keçirik 8-ə görək 8-də nə yazır. Yazır sinifdə 24 şagird var. Onlardan 6-sı oğlandır. Təsadüfən seçilən bir şagirdin qız olması ehtimalını tapın. Mümkün hallar məlumdur. 24-dür. Amma bizdən oğlanları istəmir qızlar. 24 dənədir. Bundan 6-sı oğlandı. Yerdə neçə qaldı? 18. Deməli 18 qız isə 24-də 18-ə bərabərdir. Əlverişli hal. Yəni 18 əlverişli hal var. Ehtimalı nəyə bərabərdir? 24-də 18-ə. Hə, variantlar da var burada artıq. Cavab da 24-də 18 kimi göstərilmişdir. Bu qədər. Keçirik növbəti çalışma 9-a. 9-da nə yazır? Bir qədər silək bunu. Aha. 9-da yazır ki, zəri bir dəfə atdıqda, zəri, yəni bir zərdən düşən xalın mürəkkəb ədəd olması hadisəsinin ehtimalını tapın. Yəni ehtimalı nəyə bərabərdir? Mürəkkəb ədədlər hansılardır? Ən az 3 böləni, yəni özünə bölünür, 1-ə bölünür və özünə və birdən başqa hər hansı bir ədədə bölünürsə, bu olacaq nə? Mürəkkəb ədəd. Mürəkkəb ədədlər hansılardır? Bilirik ki, 4-dür, bir də 6-dır. Deməli, 2 dənə mürəkkəb ədəd var 6 xalın içərisində. 2 mürəkkəb deyil, çünki 2 özünə və 1-ə bölünür, 3 özünə və 1-ə bölünür. 1 vapşı nə sadədir, nə mürəkkəb. 5 də mürəkkəb deyil, sadə ədəddir. Özünə və 1-ə bölünür. Deməli, neçədən 2 dənədir? 6-da nəyə bərabərdir? 6-da 2-yə bərabərdir. Baxıb, 6-da 2 kimi göstərilib, bəli. B variantında verilib. 6-da 2 kimi. Əgər ki, ixtisar aparsaydı, nə? 2-yə ixtisar gedirdi. Bu da 3-də 1-ə bərabər olacaqdı ki, bunu göstərməyib.
Keçirik növbəti çalışma, ona görə onda nə yazır? Yazır ki, zəri bir dəfə atdıqda düşən xalın mürəkkəb olmayan ədəd olması hadisəsinin ehtimalıdır. Yəni ki, sadə ədəd olması, mürəkkəb olmayan ədəd olması ehtimalını tap. Deməli, nədir? Sadə o ədəd olması ehtimalı. Burada nə edirik? Mürəkkəb olmayan deyirsə, burada bir də mürəkkəb ədəd deyil, həm nə də sadə ədəd deyil. O zaman mürəkkəb olmayan sözü deyirsə, desəydi ki, sadə ədəd olması ehtimalı, o zaman 1-i hesablamayacaqdıq. Neçəyə bərabərdir? 6-da 4-ə bərabərdir. Və 2 dənəsi idi mürəkkəbdə. Nəyə bərabər olacaq? 6-da 4-ə bərabər. Yox, əgər ki, desəydi sadə ədəd, o zaman 6-da 3-ə bərabər olacaqdır. Amma burada nədir? 6-da 4-ə bərabərdir. Yəqin ki, qaranlıq qalacaq bir şey olmadı. Bu da D variantında göstərilib. Yenə deyirəm, sadə desəydi, 6-da 3-ü seçərdi. Burada mürəkkəb olmayan ədəd olması, bax, bu sizi çaşdırmasın. 1, nə sadə ədəddir, nə mürəkkəb. Yəni, mürəkkəb deyilsə, mürəkkəb olmayan ədəd kimi götürürük bunu. Ona görə də neçə dənə qaldı burada? 2 dənəsi mürəkkəbdirsə, 6 dənədən 2 dənəsi mürəkkəbdirsə, yerdə 4 dənə qaldı. Demək, 6-da 4-ə bərabər olacaq. Düşək biraz aşağı. Düşək biraz aşağı. Yazır ki 12-dir. 12-də yazır ki 2 zəri eyni zamanda 2 zər eyni zamanda atılır. Xalların cəminin 13 olma ehtimalını tapın. Heç bir zaman 13 olmayacaq. Çünki 2 dənə qoşa 6 düşəcək. Bu da 12-yə bərabərdir. Deməli mümkün olmayan hadisədir. Bunun da ehtimalı nəyə bərabərdir? Əvvəlcədən demişdi ki 0-a bərabərdir. Deməli nə olacaq? 0 olacaq. C variantı. Keçirik 13-ə. 13-də yazır ki, ailədə 3 uşaq var. Onlardan birinin də nə üçün ya baxdı. Onlardan üçünün də oğlan olması ehtimalını tapın. Bu sual bir neçə il öncə qarşılaşmışdım bu sualla. Müxtəlif cavablar verirlər. Əslində bu sualın cavabı burada yoxdur. Tam olaraq, yəni yazılanlara diqqət yetirsək, yoxdur burada. Bu sualın cavabın bir çoxu 8-də 1 kimi götürür. Nəyə görə götürdüyündə indi mən izah edəcəm. Bununla bağlı bir çox, məsələn ki, fərqli fikirlər var. Amma tam olaraq belə sübut edək ki, nəyə bərabərdir? Üçünün də deyir, oğlan olması ehtimalı nəyə bərabərdir? Üçü, uşağın üçü də nə ola bilər? Qız ola bilər. İkisi qız ola bilər, biri oğlan ola bilər. Biri qız ola bilər, ikisi oğlan ola bilər. Və nə olacaq? Üçü də oğlan ola bilər. Deməli, neçə dənə mümkün hal oldu? 4 dənə mümkün haldır. Bundan biri nədir? Əlverişlidir. 4-də 1-ə bərabərdir. Amma burada yoxdur 4-də 1. Niyə yoxdur? Nə səbəbə yoxdur? Çünki burada bir söz əlavə olmayıb. Onların üçünün də ardıcıl oğlan doğulması ehtimalı soruşsaydı, o zaman belə olacaqdı. Üçü də qız doğuldu. Bu şəkildə doğuldular. Hələ ki, ne edirik? Üçü oğlan da doğuldu. İndi ne edirik? Qızlar doğuldu. İndi de ki, qız doğuldu, oğlan doğuldu, qız doğuldu. Bu da bir ehtimal ola bilərdi. Və yaxud da oğlan doğuldu, qız doğulur. Bu da bir ehtimaldır. Nə edirik? Oğlan doğulur, oğlan doğulur. Bir dənə də qız doğuldu. Bu da bir ehtimaldır. Yəni ki, ardıcıllıq beləncə gedə bilərdi. Neçə dənə? 3 dənə yazdıq. Qızları da yazdıq. İndi nə edirik? Qızı ortaya yazmamışıq. Oğlan doğuldu, qız doğuldu, yenə də oğlan doğuldu. Deməli, 4 dənə. Neçə ehtimaldır? 1, 2, 3, 4, 5, 6, 7, 8. 8-dən biri o zaman 8-də 1 olacaqdı ki, burada yazsaydılar ki, ardıcıl oğlan doğulması ehtimalı. Nəyə bərabərdir? Ardıcıl oğlan doğulması ehtimalı 8-də 1-ə bərabər. Amma burada o sözü yazmır axı. Yazır ki, onlardan üçünün də oğlan olması ehtimalı nəyə bərabərdir? Yəni ki, onlardan üçünün də oğlan doğulması
Yəni oğlan doğulması, ardıcıl olaraq oğlan doğulması, oğlan olması, üçünün də oğlan olması ehtimalı 4-də 4. Yəni 4 dənə variant var. Ya 2 qız olacaq, bir oğlan, ya 3-ü də qız olacaq. Yəni sadəcə 4 ehtimal var. Bunu yaxşı-yaxşı düşünsək, 8-də 1 heç vaxtı ola bilməz. Yəni burada yazılanlara görə 8-də 1 cavabı olmayacaq. Yəqin ki yox. Burada 8-də 1 götürüb çünki bunun üzərində çox müzakirələr getdi. Çoxlar bax bu şəkildə yazmır. Ya 8-də 1 kombinizonat qurur mənim. Bunlara ehtiyac yoxdur. Bu yazdığı nədirsə o yazdığına cavab verməliyik. O yazdığı deyir ki, üçündə oğlan olmaz. Biz də deyirik ki, bu yer dəyişmək söhbəti lazımdır ki, ardıcıllığı istəmir ki bizə. Əgər ki, ardıcıllığı istəsəydi, onda nə olacaqdı? 8-də 1. Ardıcıllığı istəmədiyinə görə, yazılanlara görə 4-də 1-ə bərabər. Nəysə, bu qədər. Əlbəttə ki, başqa müəllimlər də var. Daha savadlı müəllimlər də var. Bəlkə də onların izahları daha qane edici olsun. Amma ki, mən öz bildiyimi deyirəm. Yəni, bildiyim budur. Və düşündüyüm budur. Mən öz doğru bildiyimi deyirəm. Yanlış bildiyim, əgər ki, cavab yanlışsa deyə, mən də o yanlış kimi hərəkət edə bilməyəcəm. Bu, ona görə cavab verə bilmərəm. Keçiriş növbəti çalışma 14-də. Görək 14-də nə yazır? Yazır ki, İmtahan biletləri 1-dən 45-ə kimi nömrələnmişdir. Tələbənin təsadüfən seçdiyi biletin nömrəsinin 2 rəqəmli olması hadisəsini tapın. 1-dən 45-ə kimi 45 dənə nömrə var. Düzdürmü? 1-dən 1 də daxil olmaq, 45 də daxil olmaqdır. Deməli, mümkün hallar nəyə bərabərdir? 45-ə bərabərdir. Sadəcə bundan neçəsinin 2 rəqəmli olması düşür. Neçə dənə 1 rəqəmli var? 1 rəqəmləri qoysaq qırağa. 45 dənə idi. Bu 45-dən neçə dənə bir rəqəmli var? 10 dənə bir rəqəm ama 0 yoxdur axı. 1-dən başlayır. Deməli 9 dənə bir rəqəmli var ki, bunu çıxsaq yerdə neçə qalacaq? 45-dən 9 çıxsaq eləyəcək 36 eləyir də. 36. Deməli 45-də 36-sı əlverişlidir. Cavabımız da 45-də 36 olacaq ki, baxırıq ki, D variantında cavab verilmişdir. Bu qədər. Keçirik növbəti çalışmaya. 15, 15'te ne yazır? Yazır içerisinde 1'den 40'a kimi nömrələnmiş kürəciklər olan torbadan təsadüfən bir kürəcik çıxarıldı. Çıxarılan kürəciğin nömrəsində 3 rəqəminin olması ehtimalını tapın. 3 rəqəmi hansı ədədlər? 1'den 40'a kimi hansı ədədlər de var? Bak 30'dan ilk önce 39'a kimi hamısında var. Neçədən ədi bu? 30'dan 39'a kimi 10 dənədir. Mən bir de bunu yazmıram. 30 da daxil olmaqla onu siz yazarsınız. 31, 32, 33, yəni bunlar arasında vergül qoyaq. Siz yazarsınız 10 dənədir. 10 daha sonra hansında var? 23-də var. 13-də var. 1-dən başlayır da, bir də 3-də var. 10 o da 3. Elədi neçə? 13. Deməli, əlverişli halları tapdıq, 13-dür. Mümkün hallarda 1-dən 40-a qədər, yəni ki, bu da olacaq, mümkün hal. 40 mümkün hal var ki, bundan 13-ü nədir? Əlverişlidir ki, variantlara baxırıq, bu da D variantında göstərilmişdir. Bu qədər, keçirik növbəti çalışmaya. Növbəti çalışma 16. 16-da nə yazır? Yazır, imtahan biletləri 15-dən 45-ə kimi nömrələnmişdir. Şagird bu biletlərin 20-sinə hazırlaşıb. Şagirdin təsadüfən seçdiyi biletə görə müvəqqəti qiymət alması hadisəsinin ehtimalını tapın. 15-dən 45-ə kimi neçə ədəd var? 15-də 45-də daxil olmaqla neçə ədəd var deyirsə, yaddan çıxartmayaq. 45-dən böyükdən kiçiyi çıxırıq. 15-i çıxırıq. Burada əgər ki sadəcə bununla kifayətlənmiş olsaq, ya 45-i saymırıq, ya 15-i, yəni birini saymayacaq. Birin saymırıqsa, 15-də sayılır 45-də. O zaman nə edirik? Üstünə də 1-i gəlirik. Necə ki, məsələn ki, 40-dan 1-ə kimi nə edirik? 40-dan çıxsaq, 1-i çıxsaq, 39 olur axı. O zaman üstünə bir də 1 gəlməliyik də. Yəni, ya 1-i saymırıq, ya 40-ı saymırıq. 40, 40 dənədir. Burada da 45-dən 15-i çıxırıq. 30, üstünə 1 gəlir, neçə edəcək? 31. Deməli, mümkün halların sayı nədir? 31-dir. Bunu bildik. Əlverişli hallarda, yəni ki, hazırlaşdığı biletlərin sayıdır ki, bunun üçün əlverişlidir. Bu 20 bilet də
30'da nəyə bərabərdir? 20'ye bərabərdir. Cavaba baxırıq. 31'de 20'ye daha doğrusu. Bu da C variantı. Burada 30'da 20 de yazıb ki, bu nədir? Bu çaşdırıcıdır. Bu 30'da 20. Eğer 45'ten sadece 15 ile kifayətlənsə, deməli ya 15'i hesablamırıq ya 45'i. 31'de 20'ye bərabər olacaq. Bir çalışmada izah edeyim. Burada yekunlaşdırırım. İkinci bölüm gələcək. Bu da sizin verəcəyiniz yəni ki necə deyərlər, qiymətdən asılıdır. Bəyənirsinizsə bəyən düyməsini basarsınız. Davam eləyərik. Ardı da gələcək. Şifrəsiz olacaq. Bəyənməyəcəksiniz. Baxma nə qədər deyəcəklər baxacaq. Yəni şərhlərə belə yazarsınız fikirlərinizi. Bu mənim üçün çox önəmlidir. Sizin verdiyiniz dəyərə görə hərəkət edirəm. Çünki ehtimal məsələlərini istəyirdilər. Məndə ehtimal əslində ehtimal məsələsi 11-ci sinifdə də var. Yəni ki, götürüb deyirlər ki, imtahanda 11-ci sinifdən düşəcək, ehtimal düşəcək. Yəni 1-ci sinifdə də ehtimal var. 5-ci sinifdə də var, 4-cü sinifdə də. Yəni ibtidai sinif həcmində ehtimal düşəcək. Heç kəs narahat olmasın. Sertifikasiyada ehtimal düşəcək və falan. Ya və hətta faiz düşəcək və yaxud da hər hansı bir deyək ki çalışma düşəcək. Məsələn ki, deyək ki sistem tənliyi düşəcək. Sistem tənliyin ibtidai sinif həcmində izahı var. Yəni ibtidai sinif həcmində olanı düşəcək. Daha götürüb yuxarı sinif həcmində düşməyəcək. Kvadrat tənlik düşməyəcək. Tənlik düşəcək ən çox bir qədər mürəkkəb tənlik düşəcək də. Bu qədər. Davam edirik. Sonuncu çalışmadır bu izahda. Növbəti çalışmalarda izahı gələcək. 17-də görək nə yazır ki, 2 zəri eyni zamanda 2 zəri eyni zamanda atılır. 2 zəri eyni zamanda atılır. Düşən xalların cəminin 7 olması hadisəsinin ehtimalını tapın. 2 dənə zər atırırsa, bilirik ki, hər bir zər qonşu bir zərlə düşə bilər. Yəni qonşu zərdə bununla. Hansılar ola bilər? İlk öncə artıq bilirik ki, 6 hər zərdə 6 xal var, digər zərdə 6 xal var. 6 vurulsun 6. Bundan öncəki mümkün və əlverişli hallarda bilirik ki, mümkün halların sayı 36-ya bərabərdir. Yəni 36-ya bərabərdir. Bəs əlverişli hallar, yəni 7 olması ehtimalı nədir üst xalların? Deməli bir zərin üzərinə 1 düşdü, digər zərin üzərinə 6 düşərsə 7 olacaq. Bir zərin üzərinə 6 düşdü, digər zərin üzərinə 1 düşdü. Yəni ki, bu zərrlər ayrı-ayrı zərrlər də 1 düşə bilər, 6 düşə bilər. Bunda 6 düşdü, 2 dənə mümkün hal oldu. Sonra 2 düşdü, digərində 5 düşərsə və yaxud da bunda 5 düşdü, digərində 2 düşərsə, bu da bir ehtimaldır. Daha sonra nədir? 3 düşərsə, digərində 4, 4 düşərsə, digərində 3 düşərsə, nə olacaq? 7 olacaq bunların cəmi. Yəni topladıqda 7 cavabını verirlər. Neçə belə hal oldu? Neçə belə əlverişli hal oldu? 1, 2, 3, 4, 5, 6. Deməli 6 belə mümkün hal oldu. 36 da 6-ya bərabərdir. Əgər ki ixtisar aparmayıblarsa, ixtisar aparsalar 6 da 1-ə bərabərdir. Yoxsa cavabımız 36 da 6 olacaq ki, bu da C variantında verilmişdir. Bu mövzu üzrə sonuncu çalışma oldu. Yəni bu izah üzrə sonuncu çalışma oldu, amma ki mövzunun izahı növbəti video izahda bizi izləməyə davam edin. Kanala abunə olmamışsa kanala abunə olun ki video izahlarımız sizə gəlsin. Çox sağ olun, var olun, təşəkkür edirəm.